28 ildən sonra yaşadıkları də birinci dəfə görən Qubadlı sakinlərinin həmin anda hiss etdikləridir bu görüntülər. İlçə dayanacağımız 1992-ci ildə Laçın uğrunda gedən döyüşlərdə şəhid olan Azərbaycanın milli qəhrəmanı Ələkbər Əliyevin Qubadlı rayonunun İşıqlı kəndində yerləşən evidir. 28 ildən sonra evlərini ilk dəfə görən milli qəhrəmanın oğulları Xəyal və Ruhinəliyevlər atılçağına ilk addımlarında göz yaşlarını saxlaya bilmirlər. Biz hazırda Azərbaycanın milli qəhrmanı olan Ələkbər Əliyevin Qubadlı rayonunun İşıqlı kəndində yerləşən evinin tam qarşısındaıq və yanımızda milli qəhrəmanın oğlu Xəyal Əliyev var və onun burada 11 yaşına qədər olan xatirələri var. 11 yaşına qədər məhz bu həyətdə, bu evdə yaşayıb və biz ondan həmin o xatirələri soruşacağıq və bir də ki 28 il sonra məhz yaşadığı evə qayıdıb Xəyal. Necə bir istidir Xəyal? Nə deyə bilərsən? Bu hiss elə bir hissdir ki, onu deyə bilmirəm, dinlə deyə bilmirəm bu hissi çatdıra bilmirəm. 11 il öncə ki burada olmuşam. Falan da baxıram, uşaqlığım yadıma düşür. Ki biz bu həyətə bağda atamla nəsə bir iş görərməyimiz, e, bu su kanalımızı çəkməyimiz, Fala, bu e, evin məsələn bu tərəfin atam tikmişdi ki, böyüyəndə oğlum xeyal məsələn burada qalacaq, burada yaşayacaq. 4 yaşlı bir uşağam alında nə qalacaqsa onları mən sizə deyəcəm. Buralar toxşaqımız idi. Burada bir oynadığımız yadıma gəlir. Bizim uşaqlarımızla, xalam uşaqlarımla bağımız idi. Ola çox təsirli bir mənzərədir. Adam bunu sözlə ifadə edə bilmir. Amma həyatımda sizə deyim, ən xoşbəxt olduğum günlərdən biridir. Bəşə birinci, birinci birinci də olar qalacaq. Hər iki qardaş 30 ildən sonra qalıb ölkənin vətəndaşı olaraq geri qayıtmağın sevincini evin qarşısından Azərbaycan bayrağını asaraq ifadə edirlər. Milli qəhrəman Ələkbər Əliyevin Quba-dakı evində üç rəngli Azərbaycan bayrağı dalğalanır. Bunu 28 ildən sonra bura gəlib bu evin həsrətinə son qoyan onun övladları gerçəkləşirdilər və otaqların girişində isə evin gerçək sahibinin şəkli Artıq divara vurulub. Evin içərisinə baxdıqda isə təəccüblə aslında heç nə görünmür. Hər yerdə olduğu kimi ermənlər buranı da dağıdıblar, hətta taxtaların bir qismini özləri ilə aparıblar. Daha sonra isə Qubadlının Muradxanlı kəndinin üstə turuq. Bu kənddə ömrünün yarısını keçirən və 1-ci Qarabağ müharibəsində ərazilərimizin müdafiəsində iştirak edən, hazırda isə istifadə olan polis palkovniki Nizami Əhmədovun evindəyik. Evnə baxarkən kim bilir xəyalından övladları, ata-anası ilə birgə keçirdiyi hansı xatirələr keçir. Bunun bütün materialların daşın, hamısının Və rəhmətli dedəm bax bu meşədən gətirir, Ey, o meşələrdən, o dağlardan atılan daşıyıb gətirib bu evi tikmişdi. Burada mənim uşaqlığım keçib, burada mənim tələbəliyim keçib. Bu evdə ailə qurmuşam. Burda övladlarım dünyaya gəlib. Sonra burdan bir dəyərin düşüb çıxıb getmişdi. Bura bir dəfə də gəldim. Düz 28 il keçib. Hansı istər keçir İsmailəmdə. Necə ifadə edərlərsiniz? Çünki elə özümü cəmləşdirib danışıram da, yəni ki nə təd eddiyimi, mən sizə ifadə edə bilmirəm, mən nə hiss edirəm. Bu insanların yanında anlamaq mümkündür ancaq yurd həsrətinin nə demək olduğunu Azərbaycanlılara aid olan hər şeydən qısa salan ermənilər kəndlərdə xalqımıza məxsus bütün izləri məhv ediblər. Saxta erməni tarixi yaratmaq üçün isə xaricdən gətirilən ermənilər üçün yeni evlər tikiblər. Vaxtilə Ermənistan, Suriya, Lüvan və digər xarici ölkələrdən gətirdikləri erməniləri qanunsuz olaraq Qubadlı rayonunun Xanlıq kəndində yerləşən məs Bu qəsəbədə yerləşdirmişdilər, hansı ki, bu qəsəbəyə onların köçürülməsi ilə bağlı bir sıra media materialları da Ermənistan mediyasında geniş şəkildə yayılmışdı. Mülki əhalimiz əraziyə köçməsə də, Azərbaycan hərbi işlərinin Qubadlıdakı varlığından belə ərazidəki canlanma hissi olunur. Yenidənqurma işlərindən sonra barbarlarla mədəni bir xalqın yaşayış tərzindəki fərqi isə nəyin çermənlər, hətta bütün dünya qısa zamanda öz gözləri ilə görəcək.